Müğənni Üzeyir Mehdizadə ilk dəfə atasından danışıb. Big Az Baku Veysə istinadən xəbər verir ki, ATV-nin üçümüz proqramının qonağı olan ifaçı tamaşaçıların ünvanladığı sualları cavablandırıb. Tamaşaçılardan biri onun atasının hansı fəndən dərs dediyini soruşub. O, atasının müəllim yox, idmançı olduğunu bildirib. Bəxtiyar Mehdizadənin sərbəst güləş üzrə SSR-nin əməkdar məşqçisi olub.